Keçmiş məcburi köçkün olan 73 Şuşalı doğma torpağında işlə təmin edilib. Dövlət Məşğulluq Agentliyinin məlumatına görə həmin şəxslər tikinti, xidmət və digər sahələrdə çalışırlar. Şuşaya qayıdacaq şəxslərlə bağlı işlərin görülməsinə də başlanılıb. 8000-dən çox ailənin, 29000-dən çox üzvünün sosial-demografik, məşğulluq üzrə təhlilləri, məşğulluq imkanlarının qiymətləndirilməsi aparılıb. Həmçinin Şuşada fəaliyyət göstərən işə götürənlərlə də əməkdaşlıq edilir. Artıq 90-adək müəssisənin işçi qüvvəsinə ehtiyacları və vakansiya tələbləri öyrənilib. Hörmətli tamaşaçılar.